Erməni cinayətinin qurbanı olan şəxslər Xocalıda kütləvi məzarlıqda artıq onların qalıqları aşkar olmaqda davam edir. Aşkar olunan 7 nəfərin qalıqları bugün səhər saatlarında Bərdə şəhərində öz ailələrinə təhvil verildi və Bərdə şəhərində vida mərasimi keçirildi. Daha sonra isə onlar Xocalı şəhərinə gətirilərək torpağa tapşırıldı. Xocalıda yeni salınan şəhidlər xiyabanında torpağa tapşırılan şəxslərlə burada elə torpağa tapşırıldı və hazırda da biz həmin şəhidlər xiyabanındayıq. Bəşəriyyətə qarşı yönəlmiş dəhşətli qətliam haqqında həqiqətlərin dünya ictimaiyyətində çatdırılması, Azərbaycan xalqının milli yaddaşının qorunması və soyqırımı qurbanlarının xatirəsinin əbədiləşdirilməsi məqsədi daşıyır. Bugün biz burada Xocalı soyqırımı qurbanlarının şəxsiyyəti müəyyən edilmiş 7 şəhidimizin dəfn mərasimində iştirak edirik. İşğaldan azad edilmiş ərazilərdə, o cümlədən Xocalı rayonu ərazisində aparılmış axtarış işləri nəticəsində bir çox kütləvi məzarlıqlar aşkar edilmişdir. Bu kütləvi məzarlıqlar erməni vandalizminin sübutudur. Erməni vandalizminin miqyasını nəzərə alsaq, gələcəkdə bu cür kütləvi məzarlıqların aşkar edilməsi istisna deyildir. Hazırda kütləvi məzarlıqların aşkar edilməsi, insan qalıqlarının müəyyən edilməsi istiqamətində xüsusi komissiya tərəfindən işlər davam etdirilir. Ümid var ki, bu işlər nəticəsində itkin düşmüş digər vətəndaşlarımız haqqında da məlumat əldə olunacaqdır. Qeyd etmək lazımdır ki, Xocalı sakinləri daim dövlətin xüsusi qayğısını hiss etmiş, onların problemləri ölkə rəhbərliyinin diqqət mərkəzində olmuş, birinci köçkün qəsəbəsi məhz Xocalıdan olan məcburi köçkünlər üçün Ağzıkənd qəsəbəsində salınmışdır. Bu dövrdə onların həyat şəraiti və sosial təminatı məsələləri dövlət tərəfindən daim nəzarətdə saxlanılmışdır. Hazırda Xocalı sakinlərinin öz doğma yurtlarına qayıtması və bu torpaqlarda həyatın yenidən canlanması istiqamətində mühüm addımlar atılmaqdadır. Xocalı sakinlərinin ən qısa müddətdə öz doğma yurtlarına köçürülməsi istiqamətində dövlətimiz tərəfindən lazımi işlər həyata keçirilir. Xocalı soyqırımı heç vaxt xalqımızın yaddaşından silinməyəcək. Şəhidlərimizin ruhu daim qəlbimizdə yaşayacaq. Xocalı soyqırımında qətlə yetirilmiş qurbanlara, eləcə də ölkəmizin ərazi bütövlüyündə iştirak etmiş, qəhrəmancasına döyüşərək canlarını qurban vermiş bütün şəhidlərimizə Allah rəhmət diləyir, qazilərimizə can sağlığı artırır. İndi isə bizim qonaqlarımız var. Söz verilir 124 sayılı Şuşa Ağdam Xocalı Xocavənd Seçki Dairəsində Milli Məclisin deputatı hörmətli Elman Məmmədova. Əziz Xocalılarımız,
Çok hörmətli mərasim iştirakçıları. Bugün Azərbaycanlıların soyqırım günüdür. 31 Mart. Ve bugün biz 32 ildən sonra canlarını bu torpaqlar uğrunda qurban vermiş 7 şəhidimizin dəfin mərasimini Xocalıda keçiririk. Biz Xocalıda olanda axırıncı bir şəhidimizi dəfin eləmişik. Bax, o təpənin döşündə, bax orada. Rəhmətlik milli qəhrəmanımız Aqil Quliyevin dəstəsində döyüşən Musayev İlqar Vaqif oğlunu dəfin elədik. Xocalı döyüşçüləri, yadınızdadır mı Cavid? Hamınızın yadınızdadır o dəfin mərasimi. O dəfin mərasimin biz erməni gülləboranının altında həyata keçirdik. Cəsədi qəbrə sallamaq imkanını da vermirdi erməni gülləboranı bizə. Bugün biz Azad Xocalıda dəfin mərasimi keçirdik. 32 ildən sonra. Bugün tək Xocalımız yox, bütün Azərbaycanımız işğalçılardan azaddır, düşməndən azaddır. Biz hüzün günüdür, soyqırım günümüzdür. Şəhidlərimizi dəfin eləyirik. Bu niskildir. Eyni zamanda bir qürurlu gündür bugün. Bugün biz qalib Azərbaycan vətəndaşlarıyıq. Bugün biz qalib Azərbaycan xalqının nümayəndələri kimi Xocalıya gəlmişik. Xocalıdan məğlub çıxmışdıq. Soyqırma məruz qalıb çıxmışdıq. Xocalıya qalib kimi dönmüşük. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Və biz bu suverenliyimizi, bu ərazi bütövlüyümüzü qorumaq üçün, əbədi eləmək üçün hər birimiz bir vətəndaş kimi əlimizdən gələni etməliyik. Bugünkü, bax bu şəraitə görə, bu imkana görə ki, biz şəhidlərimizin qalıqlarını bugün Xocalımızda dəfin eləmək imkanına malikik. Biz Azərbaycan xalqına, qəhrəman müdrik Azərbaycan xalqına minnətdarıq. O xalqın övladları olan əskərlərimizə, zabitlərimizə minnətdarıq. Azərbaycan xalqına və Azərbaycan ordusuna rəhbərlik eləyən cənab prezidentimizə, Ali Baş komandanımıza minnətdarıq. Cənab prezidentimizin apardığı çox uğurlu nəticəsi, bax belə sevindirici olan bir siyasət nəticəsində biz bugün azad Xocalıyıq. Və bugün eyni zamanda biz Xocalılar, bax o dağıdılmış, viran qoyulmuş ermənilər tərəfindən qəbirsanlığımızı gəlib ziyarət eləyə bilirik. Gəzidlərimizin qəbrini gəlib ziyarət eləyə bilirik. Mən yenə Allahdan bütün şəhidlərimizə rəhmət diləyirəm. Bugün dəfin elədiyimiz və ümumiyyətcə bütün şəhidlərimizin ailə üzvlərinə baş sağlığı verirəm dərin hüzünlə. Allah səbir versin. Yəni, bugün bax bu mərasim bir daha onu sübut eləyir ki, dövlətimizin başçısı şəhidlərimizin, şəhid ailələrimizin qayğısına hansı yüksək səviyyədə qalır. Çox sağ olun. Təşəkkür edirəm İlman müəllim, dəyərli fikirlərə görə. Söz verilir şəhid Ağəli Əliyevin qardaşı Arif Əhmədova. Əziz Xocalılar, bugünkü günü bizə bəxş eləyən, bu mərasimi təşkil eləyənlərin, Allah onların ölənlərinə rəhmət eləsin. 22-23 il bundan öncə, bundan qabaq, bax o Xocalımızın o qəbirsanlığında dəfn olunan, qəbiri bilinən, bilinməyən, tanınan, tanınmayan bütün Xocalılarımıza Allah rəhmət eləsin. 32 il bundan öncə məlum Xocalı faciəsində mənim 4 qardaşım, anam, 3 gəlinimiz, qardaşımın nəvəsi itkin düşdü. Bugünkü gün yaxın vaxtlarda mənim qardaşımın və onun həyat yoldaşının cənazəsi, sümükləri, əzaları tapıldı, bizə xəbər verildi. Bugünkü gündə mən çox sevinirəm ki, onun övladları və mənim də gözüm yanı yoldan çəkib, gözləməkdən də yorulmuşduq da. Bugünkü günə şükür, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qalan Xocalılarımız da, itkin adı olan Xocalılarımız da Allahdan arzu edirəm ki, bir-bir hamısı öz sağ olan olsun, olmayan da öz ailələrinə, öz övladlarına, öz yoldaşlarına təhvil verilsin.
Bir de Allah'tan həmişə cənab prezidentimiz Xocalılardan danışanda, Xocalılarla ünsiyyətdə olanda, müsahibə verəndə deyir ki, Xocalı ağrılı yerimiz, Xocalılar həssas yerimizdir. Allah prezidentimizə dəyməsin. Yəni o yüksək kəlamları biz bilirik ki, biz Xocalılar inanır ki, yaxın gələcəkdə biz Xocalılar üçün Xocalı yurdunda yeni bir məkan salacaq, yurt salacaq. Biz də canla başla öz yurdumuza qayıdacağıq. Allah prezidentimizə dəyməsin. Allah öl öndərimizə rəhmət eləsin. Allah cümləmizi şəhidləndirə. Çox sağ olun. Söz verilir. Əsir və itkin düşmüş, kürov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının işçi qrupunun rəhbərinin müavini Eldar Səmədova. Dəyərli və əbədi Xocalı sakinləri, əvvəla başınız sağ olsun. Bugün burada, bu müqəddəs vətən torpağında sizinlə görüşmək, sizinlə müqəddəs şəhidlərimizin, doğmalarınızın dəfn mərasimində iştirak etmək qeyd olunduğu kimi həm kədərli, həm də qürur vericidir. Bildiyiniz kimi, torpaqlarımız Cənab Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə düşməndən azad olunduqdan sonra Cənab Prezidentin Dövlət Komissiyası qarşısında qoyduğu mühüm bir vəzifə var. Bu vəzifə Ermənistanın Azərbaycana qarşı hərbi təcavüzü nəticəsində itkin düşmüş vətəndaşlarımızın sonrakı taleyinin müəyyən olunmasından ibarət idi. Və bilirsiniz ki, Dövlət Komissiyası 93-cü ildə yaradıldıqdan sonra bu istiqamətdə çox ciddi və intensiv fəaliyyət göstərmişdir. Biz ötən müddət ərzində çoxsaylı məzar yerləri barədə məlumatları toplayıb sistemləşdirmişik. Və mən sizi Dövlət Komissiyası adından burada əmin edirəm ki, bütün itkinlərimizin tapılması üçün Cənab Ali Başkomandanın tapşırığı qətiyyətlə və dəqiqliklə yerinə yetiriləcəkdir. Bugün Dövlət Komissiyasının sədri Cənab Əli Nağıyev tərəfindən təsdiq olunmuş plana uyğun olaraq biz işğaldan azad olunmuş bütün ərazilərimizdə axtarış, qazıntı və qızqumasiya işlərini davam etdiririk. Məlumat üçün bildirim ki, bugün olan məlumatı əsasən 16 kütləvi məzarlıq aşkarlanaraq qazıntı, eqizqumasiya işləri həyata keçirilmişdir. Həmin 16 kütləvi məzarlıqdan və digər ərazilərdən bütövlükdə 500-dən artıq itkin düşmüş şəxsə aid olduğu ehtimal edilən meyit qalıqları aşkarlanaraq götürülmüşdür. Bugün olan məlumata görə 107 nəfərin eyniləşdirilməsi başa çatmışdır. 107 nəfərdən 34 nəfərin ailələrinə elan olunması prosesi həyata keçirilmiş. Onların bilirsiniz ki, 25 nəfəri ötən il, 9 nəfəri bu il elan olunmuşdur. Dövlət Komissiyasının sədri Cənab Əli Nağıyevin 28 mart 2024-cü ildə Respublika qəzetində dərc olunmuş məqaləsində qeyd etdiyi kimi, artıq 73 nəfərin də eyniləşdirilməsi prosesi həyata keçirilmişdir. Onların ailələrinə təhvil verilməsi üçün aidiyyatı dövlət qurumları tərəfindən müvafiq prosedur işlər başa çatdırıldıqdan sonra onların da ailələrinə təhvil verilməsi və müqəddəs vətən torpağında dəfn olması prosesi başa çatdırılacaqdır. Biz öz fəaliyyətimizi Cənab Prezidentin qoyduğu tapşırığa uyğun olaraq sonuncu itkinin tapılmasını hədəfləmişik. Və mən sizi yenə bütün itkin ailələrini buradan səbirli olmağa dəvət edirəm. Çünki itkin ailələri vətən torpaqları işğaldan azad olunduqdan sonra çox saylı müraciətlər edirlər. Onu da qeyd edim ki, müharibə dövründə, bundan sonraki dövrdə müraciət etməyən şəxslərdən də artıq Dövlət Komissiyasına çox saylı müraciətlər daxil olur. Biz bu yaxınlarda apardığımız araşdırma işlərinin nəticəsində təxminən 30-a yaxın insanı da itkin düşmüş şəxs kimi qeydiyyata alacaq. Bugün olan məlumata görə bilirsiniz ki, 3890 nəfər itkin düşmüş şəxs kimi qeydiyyatdadır. Mən onu qeyd edim ki, onlardan 196 nəfəri Xocalı sakinləridir. Və bizə daxil olan məlumatlara görə Xocalı sakinlərinin, itkinlərin sayı artacaqdır. Çünki bizə təxminən 5-dən artıq ailə də müraciət edib.
biz o prosesi başa çatdıqdan sonra onların da qeydiyyatı alınması işini başa çatdıracaq. Və biz öz işimizi Cənab Prezidentin tapşırığına uyğun olaraq intensiv şəkildə həyata keçirməyi hədəfləmişik. Mən onu da qeyd edeyim ki, bugün burada dəfn olanlar, şəhidlərimiz, bizdə olan toplanmış məlumatlara görə, onlar Xocalı soyqırımı zamanı sağ salamat girov götürülmüşlər. Sağ salamat və beynəlxalq humanitar hüquq normalarının ziddinə olaraq, onlar girov götürüldükdən sonra qətlə yetirilmişlər. Bu düşmənin iç üzünü göstərmək üçün bizim üçün adi, sadə bir elementdir. Amma burada qeyd olunduğu kimi 200 il ərzində düşmən tərəfindən, Ermənistan tərəfindən Azərbaycan xalqına qarşı çox sayılı qətliamlar, zülümlər həyata keçirilmişdir. Bütün şəhidlərimiz qarşısında baş əyərək bütün itkinlərimizin tapılması səyi ilə bütün şəhidlərimizin ailələrinə başsağlığı verirəm. Və Cənab Ali Başkomandanın tapşırığına uyğun olaraq sizə əmin edirəm ki, biz işlərimizi intensiv şəkildə davam etdirəcəyik. Çox sağ olun. Təşəkkür edirəm. Söz verilir Xocalı hadisəsinin şahidi 1-ci Qarabağ müharibəsinin iştirakçısı Hüseyin Qasımova. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların ailələrinə səbr versin. Bilirsiniz ki, 26 mart 1998-ci il tarixdə Ulu Öndər Heydər Əliyevin fərmanı ilə 31 mart Dünya Azərbaycanlıların soyqırımı günü elan olunmuşdur. 1918-ci ilin 30 mart 3 aprel tarixlərində erməni quldurları Bakı, Şamaxı, Quba, Lənkəran və Azərbaycanın digər yerlərində 12 minə yaxın Azərbaycanlını xüsusi amansızlıqla qətlə yetirmişlər. Bugün biz burada 7 şəhidimizi dəfn elədik. Həmin şəhidlərimiz də 26 fevral Xocalı faciəsi zamanı onlar da girov götürülmüşdür. Onlar yaşlı qocalar və qadınlardır. Girov götürülmüş yaşlı və qoca qadınları Əli bağlı xüsusi amansızlıqla qətlə yetirilmişdilər. Xocalı sakinləri bu xüsusi qədarlıqların canlı şahididirlər. Möhtərəm Prezidentimiz Ali Başkomandan İlham Əliyev cənablarının komandanlığı ilə müzəffər ordumuz bugün torpaqlarımızı erməni işğalçılardan son qarşına dək azad eləmişdir. Mən Xocalı sakinləri adından Möhtərəm Prezidentimiz İlham Əliyevə öz təşəkkürümüzü bildiririk. Bugün ona görə ki, biz bugün öz qürur hissi ilə bu torpaqlara qədəm qoyuruq. Bu torpaqları ziyarət edirik. Bu qəbristanlıqda öz yaxınlarımızı ziyarət edirik. Bir daha Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin, müharibə iştirakçılarına can sağlığı versin. Çox sağ olun. Söz verilir Qarabağ İtkin Ailələri İctimai Birliyinin sədri Könül xanım Behbudova. Bugün 31 mart Dünya Azərbaycanlıların soyqırım günüdür. Mən dərin hüznlə öz xalqıma, millətimə başsağlığı verirəm. Vətən sağ olsun deyirəm. Bugün mənim üçün çox qürur vericidir ki, mən Xocalıya gəlmişəm. Amma eyni zamanda 7 itkin şəhidimizin dəfn mərasimi bugün soyqırım günü həyata keçirilir. Bu, biz itkin ailələri üçün çox ağrılıdır, çox acılıdır. 32 ildir yol gözləyirik. 32 ildə bizim analarımız, bizim atalarımız dünyalarını dəyişdi, yaşaya bilmədilər. Biz 32 ildə itkinlərimizi qəlbimizdə, ürəyimizdə qurduğumuz məzarda yas tutmuşuq onlara. Bu bizim üçün çox dəhşətdir. Ermənilər 1992-ci ildə Xocalı sakinlərinə qarşı görünməmiş amansızlıq, vəhşiliklər törətdilər.
Əliyalın dinç Xocalı sakinlərin dağlarla, meşələrlə, həftələrlə, günlərlə yol gələrək Ağdama qaçmağa, canlarını qurtarmağa çalışdılar. Ancaq soyuqda, qarda, şaxtada, buzda çox çətinlik çəkdilər. Əlbəttə onların çoxu meşələrdə, dağlarda dünyalarını dəyişdilər. Amma eyni zamanda bizim dinç sakinlərimizə, qocalarımıza, körpələrimizə, uşaqlarımıza ermənilər onlara qarşı çox vəhşiliklər törətdilər. Ermənilər beynəlxalq hüquq normalarına, Cenevrə konvensiyasının maddələrinə məhəl qoymayaraq, biz itkin ailələrinin 32 ildir hüquqlarımızı pozdular. Bizə itkinlərimiz haqqında heç bir məlumat vermədilər. Bizim itkin ailələrimiz çox əzab, çox istirab içində yaşadılar. Mən 2020-ci ildə vətən müharibəsində Azərbaycan xalqının, rəşadətli Azərbaycan ordusunun çaldığı qələbə bizim itkinlərimizin qanın yerdə qoymadı. Cənab Ali Başkomandan, Zəfər ordumuz bizə bu qələbə sevincini yaşatdı və bizim itkin şəhidlərimizin qanı alındı. Mən buna görə Cənab Ali Başkomandana, hörmətli Mehriban xanıma, itkin şəhid ailələrini, bütün şəhid ailələrini həmişə diqqətlə, qayğı ilə əhatə etdiklərinə görə təşəkkür edirəm. Allahdan Xocalı şəhərində itkin düşən, şəhid olan bütün doğmaların itirən bütün ailələrə, bütün Xocalılara başsağlığı diləyirəm. Mən sizə bugün minlərlə itkin anasının, itkin ailələrinin başsağlığını çatdırmaq istəyirəm. Qarabağ İtkin Ailələr İctimai Birliyi olaraq biz həmişə itkin ailələrinin yanındayıq. Allah sizə səbr versin, dözüm versin. Allah o günü bizə qismət eləsin ki, bütün itkinlərimiz tapılsın, ailələrinə təhvil verilsin və bizim də gözlərimiz yollardan yığılsın. Söz verilir Xocalı rayon İcra Hakimiyyətinin başçısı Şahmur Usulov. Əziz Xocalılar, əziz öz vətəndə, öz torpağında ayaq üstə duran bir şəxs olaraq bu tədbirdə iştirak etdiyim üçün özümü çox xoşbəxt sayıram. Biz 32 il bundan əvvəl itirdiklərimizi bugün eləməli olduqlarımızı bugün həyata keçdirik. Buna nə deyərdim bu? Mənfur düşmənlərimiz bizim başımıza gətdiyi bəlaların nəticəsini hələ də bir çəkirik. Bu itkin ailələr 32 ildən nələr çəkib. Hər gündə, hər dəqiqədə onlar şəhidin yolun gözləyib, sədasını gözləyib. Bugün axı ki, 7 ailə öz şəhidini tapdı, istinadgahını tapdı, onu dəfn elədi, bildi ki, indən belə harada ağlayacaq, hara müraciət edəcək. Bu günümüzə mişkin. Bu 7 şəhidin günahı nə idi ki, bunu şəhid etdilər? Onun günahı oydu ki, o vətəni sevirdi, torpağını sevirdi, xalqını sevirdi, o torpağa bağlıydı. Onların hamısı əli qabağı fəhlə idi, zəhmətkeş insanlardı, torpağına, xalqına, millətinə bağlı zəhmətkeş əli qabağı insanlardı. O vaxt ki, Sovet dövlətinə, öz zəhmətinə, əli qabağına xidmət edən insanlar idi. Dilənçilik etmirdi, qonşu qapına getmirdi. Vətənə bol məhsul yetişdirib verməklə məşğul olan insanlardı. Onların günahı oydu və bir də oydu ki, onlar türküdür, azərbaycanlıydı. İndi arxasında, ermənilərin arxasında duran insanlar, millətlər, dövlətlər o vaxtı da onların arxasındaydı. Və bizim günahsız insanlarımız başına gələn bəlaları mənim gözümün şahid olmuşam, mənim qarşımda olubdu. Biz o dağların başından qarnalaşıb keçmişik.
günleri mən qayıtmışam bir Xocalı kimi öz qəbirsanlığıma, öz yorgahıma. Getmişəm atamın, əmrərimin, əm uşaqlarının, qızımın qəbrini ziyarət etmişəm. Yaxınlarımın qəbrini ziyarət etmişəm. Buradan duram, Qırqıza baxıram, meydana baxıram, Bozdağa baxıram, Kirsa baxıram. Yuxularda görmədiyimizi bugün görmüşük. Bunun üçün biz şəhidlərimizə borcluyuq. Canını torpağından çox istəyib, burada ömründə son deyən insanlarımıza borcluyuq. Torpaqlarımızın azad olması uğrunda vuruşmuş iki doğulanlarımıza borcluyuq. Qazilərimizə borcluyuq. Ali Başkomandanımızın gücünə, onun apardığı siyasət, ona ilahi tərəfindən verilən əli qüvvəsindən borcluyuq. Bu günləri məni dediyim bayaq ki, arzu olmayan, çatması mümkün olmayan, hansı ki, xəyallarını da canlandırım, işlərə qaytaran prezidentin qarşısında mən necə minnətdarlıq etsəm, o xoş olar. Hər birimizin bir arzum var. Ölməyə vətən yaxşı. Görün, nə qədər insanlarımız vaxtsız dünyasını dəyişir. Xocalı, Xocalı deyə deyə, Xocalı qəbirsanlığına dəfn olmaq arzusu ilə dünyasını dəyişib gedib. Torpaq içisi ağır dərddir. Vətən içisi ağır dərddir. Bunu biz hamımız birliklə qaytardıq. Bir olmaqla qaytardıq. Xocalılar da bütün vətənimiz, vətənimiz, vətəndaşlarımız kimi ikinci Qarabağ müharibəsində igidlik göstəriblər. Biz də şəkil səhik verdik. 14 müharibə qazimiz var. Budur, biri durub burada Əli qazilərimizdən. Biz Görənboyda cəbhə bölgəsində olmuşuq. 20 il orada cəbhə bölgəsində bütün insanların hərbçilərin yanında olubdur. Bu gün də bir yerdəyik. Çünki biz vətən ağrısına da onu bilirik. Ondan ağrı heç nə yoxdur. Şəhidlərimizə Allahdan rəhmət dilirəm. Allah o gözü yolda olan insanlarımızla tezindən gözünü yoldan çəksin. Allah millətimizə başın sağ olsun deyirəm. Ali Başkomandana minnətdarımı bildirəm. Çox sağ ol deyirəm ki, insanlara arzusuna çatdırırsan. Evinə, elinə, obasına qaytarırsan. Bir də deyərdim ki, buradan gedəndə bu Xocalı olmayan insanlar, yolun o tərəfinə hər hansı bir ovuc torpaq götürün. O torpağa baxın. Görün Azərbaycanın harasındasa, siz o torpağa rast gələrsiniz. Gəlməyəsiniz. Çünki bu bərəkətli torpağı biz əldən vermişdik. Yaşamamışdıq. İndi qayıtmışıq. Şəhid verib çıxmışıq. Qələbə ilə qayıtmışıq. İndi bizim borcumuz odur ki, biz quraq, yaradaq, məskunlaşaq və gələcək nəsillərimizə o iki var haqqında danışaq. Ordumuzun, xalqımızın qəhrəmanlığından danışaq. Bütün xalqımıza baş sağlığı verirəm. Şəhidlərimizin adına rəhmət diləyirəm. Allah təala xalqımızın həmişə birliyinə toxunmasın. Ali Başkomandanımıza toxunmasın. Sağ olun. Çox sağ olun. Bu ilin 26 fevral tarixində Xocalı soyqırımı memorialının təməl qoyma mərasimində möhtərəm cənab prezidentin qeyd etdiyi kimi bu diyarın, bu bölgənin artıq yeni parlaq tarixi var. O da 20 sentyabr Xocalının Xankəndinin azad olması günüdür. Bu gün Xocalı qurbanlarının ruhları şaddır. Onların qanı tökülmüş torpaqlar azaddır. Bu əraziləri Müzəffər Ali Başkomandanın qalib ordusu döyüş meydanında şəhidlərimizin qisasını alaraq azad etmişdir. 32 il əvvəl xalqımıza qarşı törədilmiş Xocalı soyqırımı ilə bağlı ədalət məhz Azərbaycan Prezidenti tərəfindən təmin edildi. Tarixi ədalətin təntənəsinə nail oldu. Bu qələbənin davamlı olaraq işğaldan azad olunmuş ərazilərdə əhalinin qayıdışı viran qoyulmuş torpaqların cənnət məkana çevrilməsi sayəsində
ardıcıl tədbirlərin həyata keçirilməsinə başlanılmışdır və ən qısa müddətdə bu işlərin yüksək sürətlə icrası təmin olunacaqdır. Allah xalqımızı və prezidentimizi qorusun, firavan gələcək bizə nəsib etsin, amin. İndi isə, əziz Xocalılar, əziz qonaqlar, sizi bugün ehsan nəzərdə tutmuşu, hamımızı ora dəvət eləmək istəyirəm. Ki, erməni cinayətinin qurbanı olan şəxslərin Xocalıda kütləvi məzarlıqlarda axtarışı davam edir və tapılan şəxslərdən 7 nəfəri bugün ailələrinə səhər saatlarında təhvil verildi və onlarla Bərdədə vida mərasimi keçirildi. Daha sonra isə onlar Xocalıya gətirilərək Xocalıda yeni salınan Xocalı şəhidlər xiyabanında torpağa tapşırıldı. Allah rəhmət eləsin. Thank you.
Allah'a emanet olun.